Salam, hər vaxtınız xeyir olsun. Olub mu sizdə belə bir şey ki, siz öz içinizdə düşünmüsünüz? Kaş mən bu şeyi heç vaxt eləməzdim, eləməyərdim. Və çox güclü bir peşmançılıq hansısa əmələ görə, çox güclü və utanmaq hissi, heyfslənmək və hansısa şey var. Hansı ki, mən düşünürəm ki, heç vaxt mənə qoymayacaq ki, mən başımı yuxarı qaldırım. Mənim başımı aşağı salır. Mən utanıram bu əməlimə görə və mən danışa bilmirəm. Bəzən insanlara müjdəliyə bilmirəm. Çünki mənim keçmişimdə hansısa günah var, hansısa səhv əməl var. Və bu da oradan mənə maniyədir. Bu da oradan məni aşağı basır. Mən deyirəm, mən beləyəm, mən bu cür eləmişəm. Mənim keçmişimdə bu şey olub. Günah, keçmişdə olan günah, keçmişdə olan yara mənim başıma aşağı salır. Mənim ağzımı yumur, mənim əllərimi bağlayır. Mən deyirəm, mən xidmət eləyə bilmərəm buna görə, çünki mən beləyəm. Mən danışa bilmərəm, çünki mən beləyəm. Mən sadəcə rahat ola bilmirəm buna görə. Hər dəfə görəndə ki, kimsə bunun haqqında, misal üçün bu sahə haqqında gözəl bir şəhadətlə bölüşür, mən başımı aşağı əyirəm və utanıram və öz içimdə deyirəm, mənim isə şəhadətim heç yaxşı deyil. Bu cür hisslər keçirdəndə bir neçə bənd var Bibliyada ki, mənə doğrudan da təsəlli verir. Həqiqətən böyük təsəlli verir. Onlardan biri Yeşaya Peyğəmbərin kitabı 1-ci fəsil, 18-ci bənd. Rəb deyir, gəlin indi birgə düşünək bu an. Günahlarınız qıpqırmızı parça kimi görünsə də, onlar qar kimi ağ olacaq. Tünd qırmızı rəngə çalsa da, onlar ağ yün kimi bəyaz olacaq. Rəb deyir, mən sənin həyatı və ağappaq eləyəcəm. Mən sənin keçmişini ağappaq eləyəcəm. O günah hansı ki sənin həyatında var idi, o səhv qərar hansına görə sən utanırsan, mən onu sənin keçmişindən götürəcəm, sənin keçmişindən oğurlayacağım və əbədiyyatda bu yada salınmayacaq. Artıq əbədiyyatda bu günah yoxdur, bu səhv yoxdur, bu itdir, mən bunu götürmüşəm və o yerə qoymuşam, harada ki, heç kim onu bir də axtarmayacaq Məsihin çarmıxına. Bu həll olunub, bu həll olunub. Yadınızdadır, bir neçə gün bundan qabaq mən narahat lütf haqda danışırdım. Bu narahat lütfün mesajlarından biridir. Mən utandırıram özümü və sonra Rəbb bu cür deyir. Və bu mənə elə sıxıntı yaşadır ki, yaxşı mənada sıxıntı, bu çox yaxşıdır, bu mənə təsəlli verir. Amma mən deyirəm, necə bu ola bilər? Axı, mən də oradan bunu eləmişdim. Və Rəbb deyir, mən bunu götürdüm. Bu heç vaxt olmayıb. Bilirsiniz, mən sual vermişəm özümə dəfələrlə. Bəs yaxşı, niyə mən bunu unutmuram onda? Əgər əbədiyyatdan, keçmişdən bu silinibsə, əgər bu artıq ağappaqdırsa, niyə mən bunu unutmuram? Və bu yaxınlarda doğrudan bu haqda ciddi düşünəndə belə bir fikirə gəlmişəm ki, bu onun üçündür ki, mən narahat olan lütfü qəbul edeyim. Utandıran lütfü qəbul edeyim. Bu onun üçündür ki, mən qürurlanmayayım. Bu onun üçündür ki, mən fağır olum. Amma mühakimə yox olub. Təqsir yox olub. Utandırılma yox olub. Hər şey mənim keçmişimdən götürülüb və ağappaq, Rəbbin izzəti mənim keçmişimi təmizləyib.
Hə, mən bilirəm ki, bu olub. Amma bunun mənim əbədiyyatda heç bir təsiri yoxdur. Mən bunun effektini yaşamayacağım. Bu götürülüb. Da mən başımı qaldıra bilərəm Rəbbə. Mən baş aşağı olmalı deyiləm keçmişdə olan günahıma görə.